Toğana'dan xüsusi ayrılmış UAZ'la Kəlbəcərə yola düşmüşük. Ömər aşırımını keçirik hal-hazırda. Bir qədər əvvəl isə yəni yol şəraiti uyğun deyildi deyə maşınımız o yolu biz olmadan çətinliklə də olsa keçdi və yolumuza davam edirik. Məqsədimiz Başlıbel kəndində ermənilərin törətdiyi faciəyə işıq salmaqdır. 30 ilə yaxındır ki, həmin kəndə ayağımız dəyməyib. 30 ildən sonra kənd sakinlərlə bir yerdə, o hadisənin şahidləriylə bir yerdə, təbii ki, sağ qalanlarla bir yerdə hadisəni xatırlamağa çalışacağıq. Kəlbəcər yolundayıq. Bakı ilə buranın havasını qarışdırmaq olmaz. Burada qar yağır. Hava çox soyuqdur. Əynimizin nazik olması onunla əlaqədardır ki, maşındaydıq. Maşından düşdü, amma bu soyuqda çox qalmaq olmaz. Niyə məhz bu məkanda dayandım? Arxamda gördüyünüz bu post erməni postu olub. Erməni postun sizinə də baş çəkdik. Əvvəlki postlardan heç nəyə fərqlənmir. Yəni, yaşadıqları şərait çox nimdaşdı, çox körtəbiydi və bu da onunla irəli gəlir ki, onlar anlayırdılar ki, özgə torpağından vətən olmaz. Vaxtı gələcək və onlar öz, belə deyək, yurdlarına, əgər yurdlarını tanıyırlarsa, qayıdacaqlar. İncə biz postu tərk edək, çünki önümüzdə Kəlbəcərə qədər təxminən operatorumuzdan da dəqiqləşdirdim. 2 saat, eləmi? 2 saat. 2 saata yaxın vaxt var. Kəlbəcərə yollanırıq, oradan da başlı belə. Möhtəşəm görüntüdür, möhtəşəm bir yerdir. Kəlbəcərdəyik. Bu gözəlliyi təsavvür edirdim əslində, amma gəlib görməmişdim. Görmək bir başqa imiş. Biz nələri, necə bir torpağı işğaldan azad etdiyimizin fərqinə varmaq üçün mütləq bu yerlərə gəlməliyik. Divarda ermənilər öz adlarını daşlara əkk eləməyə çalışıblar. Amma göründüyü kimi, müxtəlif rənglərlə və bu rəngləri tarix öz yağışı ilə, qarı ilə yub aparacaq, heç bizim təmizləməyimizə ehtiyac qalmayacaq. Çünki bura bizim ərazimizdir. Çünki bu dağlar, bu torpaqlar nə ermənini, nə də onun adını götürə bilməz. Başlıbel faciəsinin izi ilə səfərimiz davam edir. 44 günlük zəfər sayəsində Kəlbəcərə qapıları açdıq. Artıq Kəlbəcərdəyik və bura bundan sonra əbədiyən bizim olacaq. Hərbçilərimiz artıq ailələri ilə məskunlaşmağa başlayıblar Kəlbəcərdə. Təbii ki, burada hərbi xidmətdə olan hərbçilərdən söhbət gedir. Və yaxın vaxtlarda ümid edirəm ki, mülki əhalimiz də, təkcə Kəlbəcərlər deyil, hər birimiz bu torpaqlara köçüb, bu ərazilərə köçüb burada yaşayacaq və burada həyat canlanacaq. Elə həyatın canlandığı bu həyatda diqqətimi çəkən bir detal, əslində bəlkə də müharibənin taleyini həll edən bir detallardan biri gözümə dəydi. Bərdədə az yaşlı uşağın öldürülməsi zamanı onun boş qalmış yerlənəcəyini yəqin ki, xatırlayırsınız. Fasilə verdim, çünki xatırlamağız üçün vaxt lazımdır. Bax, o yerlənəcək də elə bu yerlənəcəyə bənziyirdi. O yerlənəcək bizim qələbəmiz uğrunda verilən, əslində yaşca kiçik, amma mahiyyətcə çox böyük bir qurban idi. O az yaşlının timsalında bizim qələbəmiz şərtləndi və bu yerlənəcək Kəlbəcərdə bugün məhz bizim uşaqlar üçün yerlənir. Gələcək Kəlbəcərlilər üçün. Kəlbəcərin mərkəzindən başlı belə təxminən 2 saat, 2 saat yarımlıq bir yoldur və bu yolu qət edərkən mütləq bu tuneldən keçməliyik. Çünki Comərt və başlı belə aparan ikinci bir alternativ yol yoxdur. Varsa da bu dağlarladır, təbii ki, maşın yolu deyil. Tunelin giriş hissəsinə baxırıq. Maraqlı məqam ondadır ki, ermənilər Kəlbəcəri tərk edərkən tunelin həm girişini, həm çıxışını partlatmağa çalışırlar. Tunelin üst tərəfinə fikir verirsə, partlayış nəticəsində oradan qopan daşlar da yerə tökülmüşdü və tunelin qarşısını kəsmişdi. Hazırda o daşlar buradan təmizlənib və tunel tam işlək vəziyyətdədir. İşğal zamanı isə bu tuneldən istifadə etmək sui-qəsdə bərabər bir şeydir. Çünki ermənilər gözəl bilirdi ki, Başlıbel və Comərt kəndlərindən
ərazini tərk etmək istəyən insanlar bu tunelden gələcək. Ona görə də o tunelin qarşısında onları gözləyirdilər. Əhali də bunu bilirdi. Bildiyi üçün də alternativ yol kimi dağları, meşələri seçmişlər. Məhz onların xilası da bu cürdür. Kahalarda gizlənmək, təhlükə sovuşandan sonra isə bu tuneldən istifadə etməmək şərti ilə dağlara çəkilərək bir müddət orada gözləmək və bir müddətdən sonra xilas olmaq. Başlı belə getdiyimiz bax bu tunel həqiqətən də həm biraz vahiməlidir açığı, qaranlıq olduğu üçün. Eyni zamanda bir çıxış yoldu. Biz bilirik ki, bu tunelin sonunda işıq var. Bu önəmli məqamlardan biridir. Tunelin ən maraqlı tərəflərindən biri mərkəz hissəsində çaya baxan bir pəncərənin, bir çıxışın olmasıdır. Bu da əlavə üstünlük qazandırırdı o vaxt buranı tərk etmək istəyən insanlara. Çünki tunelin digər başından gələn insanları düşmən çıxışında gözləyirdi. Amma buradan bir əlavə çıxış da var ki, o çıxış bizi çaya aparacaq. Səsi də gəlir, səsini də eşidə bilirəm. Operatorumuz Aqildən xahiş eləyəcəm, yaxınlaşaq ora. Çox, bax, maraqlı belə bir çıxışı var tunelin. Təbii ki, bu ancaq piyada gəlmək üçündür. Tunelin özünün içərisində maşınlar hərəkət edir, amma məhz bu kiçik girişlə ancaq piyada getmək və gəlmək olar. Bax, bu da belə bir möhtəşəm görüntü. Həqiqətən, çox gözəldir. ...28 ərzində başlı beldə nə ev qalıb, nə yol, nə də insan nəfəsi. Amma qətliyamın törədildiyi məkana çatmaq üçün israrlı idik. Gəl, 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 sonra keçərsən o birisinə. Keç o birisinə. Başlı beldə ilk dayandığımız məkan kəndin dağıdılmış qəbirsanlığı oldu. Başdaşındakı şəkilə güllə atan düşmənin canlı insana necə davranacağını təsəvvür etmək çətin deyil. Həm də çətindir. Allahümmə səllə ala Məhəmməd və Ali Məhəmməd. Çox çətindir burada danışmaq. Bu yarım əsrlik Başlıbel kəndinin canlı tarixi bax bu vəziyyətdədir. Qəbirlərimizi vəhşiliklə söküblər. Heç bir xalqa, heç bir dinə mənsub olmayan bir şəkildə nəinki İslam dininə, hətta Xristiyan dinində bəyənilməyən əməllərlə qəbirlərin hamısını daşların yıxıblar. Ölülərimizdən sanki qisas alıblar. Və bu bizim tariximizdir. Bu bizim canlı tariximizdir. Yarım əsrlik bir kəndin ahirət yurdudur. Biz bura 93-cü ilin aprelində qətliyəm törədilmiş Ermənilər tərəfindən törədilmiş qətliyəma görə gəlmişik, amma ona görə gəlsək belə, yenə şəhidlərimiz üçün 44 günlük müharibənin qəhrəmanları üçün də biz gəldik burada, Quran oxuduq, onların ruhlarına Fatihə deyildi və özümüzə boş bildik ki, Zahir Cəfərovun evini ziyarət eləyək, evinə bayraq taxaq və düşünürəm ki, Zahirun və Zahir kimi şəhidlərimizin ruhları şaddır. İnşallah Ali Baş Komandanın dəmir yumruğu təkcə erməni əsgərlərinin deyil, erməni ordusunun deyil, dediyi kimi erməni terrorizmin başına vurulubdur və Allahın bu günə çox şükür ki, 28 illik fasilədən sonra biz öz doğma yurdumuza qayıtmışıq. 1993-cü ilin 18 aprel tarixində bax bu kahanın qarşısında və həndəvərində 12 nəfər eyni vaxtda ermənilər tərəfindən qətli edilmişdi. Bu insanlar təbii ki, kahada yaşamırlar. Onlar başlı beldən xilas yolu ilə, xilas ümidi ilə gəlib bu kahaya sığınmışlar. Biz isə bu kahaya maşından yaxınlaşa biləcəyimiz qədər yaxınlaşdıq. Qarşı yolda, dağın döşündə maşınlarımızı saxlamışıq. Enmişik çaya və çaydan yenidən kahaya qalxmışıq. Başlı bel faciəsi baş verən məqamlarda kahadan salamat qurtulmuş, 113 gün burada qalmış insanlardan biri ilə söhbətləşəcəm. Təəssürat demək əslində azdır, təəssürat çox kiçik bir sözdür. Burada həyat olub və bu insanların burada 113 gün qalması elə möcüzədir. Salam, siz
27 il sonra gelmişsiniz bura. Bəli, 27 il sonra Qayabaşı kahalarına geldi. Hansı ki 1993-cü ildə ermənilərin kəndə girməsinin nəticəsi olaraq biz gəldik, yəni onlardan çəkinərək o dinc əhalini qorumaqdan ötəri gəlib sığındıq bu kahalara. Və onlar da onlar aşağı oturaq göstərir, burada bəzi əşyalar da qalıb indiyə kimi. Bəli. Biz yani bura belə deyildi. Buranı onlar bizim üstümüzə bir BMP, bir zir 130 o 7-8 maşından üstümüzə gəldi. Həmin gün. Həmin gün axşam tərəfi. Yani bizi gün ortadan sonra görmüşdülər onlar. Məsələn gəldilər bizi o bir taydan hamısı ki bizim maşınlar orada dayanıbdı. Oradan buraların durbinindən başladılar yoxlamağa. Nəsə burada şübhələndilər. Və iki nəfər qaldı burada, bizi atəş altında saxladı. Bir nəfər kəndə xəbərə getdi ki, vayını yatsın bura. Gətirdilər, bu Babbı kahada Sönməz Ələhbərinin ailəsi və 5 nəfər hərbçi vardı bu kahada. Ümumi neçə nəfər idi? Ümumi həmin vaxtı 60-a yaxın adam vardı burada. Bu kahada? Yox, tək bu kahada yox. İndi o bir kahaları, bəli, o bir kahaları göstərəcəm sizə. Burada əşyalar vardı, kənddən gətirmişdiniz. Bəli, onların hamısını kənddən, yəni belimizə şəlləyib gətirmişik onları bura, hamısını. Bizim yemək yerimizdə bura olub, içmək yerimizdə. Yəni burada 18 gün biz burada yaşamışıq. 18 gün. Ermənilər bu yeri tapanca dəyişdiniz yerinizi. Onlar tapdılar və burada qətliam törəndi. 12 nəfəri burada öldürdülər. Bax, burada indi çıxanda göstərəcəm sizə. Bura hamısı meyit səpələnmiş. 12 nəfərin meyidi vardı burada. Harada dəfn elədiniz onları? İndi aşağı düşəndə göstərəcək sizə. Bax, orada 2 nəfər öldü. Bir dənə hərbiçimiz Vüqarı. Onu bax burada vurdular. Əhliman kişində. Bir də Əhliman kişini səhərə yaxın vurmuşdular onu. Onların burada qalıb o kəşfiyyatları burada qalmışdı. Yəni o çıxmışdı. Nə ilə qidalanırdınız bax belə şəraitdə? Nə gətirmişdiniz özünüzə? Burada qidalanmaq, ona qidalanmaq demək olmazdı. Ancaq kartof qaynatması, o da gecələr olardı. Yəni gecələr gündüz burada tüskü çıxartmaq mümkün deyildi. Yəni kənd vayenliyi ilə doluydu deyənə gündüz heç nə eləmirdik. Bizim yuxarıda postumuz vardı, ancaq oradan onları baxırdıq ki, onlar harada gəzirlər. Bu kahanı gördünüz. Bu kahada 18 gün qalmış. Başlıbel sakinlə danışdıqlarını eşitdiniz. Bəzən şəhərdə, Bakıda və yaxud digər evlərdə darısqallıqdan şikayətlənirik. Evlərimizin otaqlarının balaca olmasından, az olmasından şikayətlənirik. Bu insanlar faciədən qurtulmaq üçün hərçənd hamısı qurtula bilmədi. 18 gün bax bu şəraitdə özlərinə götürdükləri pal-paltar və ən zəruri qidalarla qalıblar. Mən bu daşın üstündəki paltar. Uşaq paltarıdır. Uşaq paltarıdır. Yəni bu sübutdur, bu dəlildir. Təbii ki, biz bu dəlilləri yerindən tərpətməyəcəyik, yerində qalacaq. Çünki bu cinayəti üstünə açmaq üçün bu dəlillər vacibdir. Yanımda burada qənddan. Başlı bellilər həyatındakı bəlkə də yeganə şirin şey bu qəddanın içərisindən götürdükləri qənd və içdikləri çay olub. Bunu da yerinə qoyaq. Çətindir faciənin baş verdiyi yerdə danışmaq və o faciənin baş verdiyi vaxtda burada olan insanları danışdırmaq həqiqətən çətindir. Başlıbel faciəsi yaşanan gün Başlıbelin sakinləri bu kahalarda məskunlaşmışdı. Ermənilərdən qorunmaq üçün, canlarını xilas etmək üçün onlar bugün də bu məkana qayıdıblar. Elə eyni məkanda onlarla söhbətləşəcəm. Çünki o hissləri birə-bir yaşamaq üçün bundan yaxşı yol yoxdur. Həmin kahadayıq. Salam əleyküm. Biz, daha doğrusu siz uzun illər əvvəl buradaydınız. Məskunlaşmışdınız burada. Mən ilk dəfədir gəlirəm. Düzdür, artıq torpaqlarımız işğaldan azad olunub, biz burada rahatıq. Amma həmin gün siz nə qədər narahat olmuşsunuzsa, bax onu işitmək istəyirəm. Əvvəla başlı belə xoş gəlmişsiniz. Çox sağ olun. Xoş günlərə gələsiniz. Allah şəhidlərimizə rəhmət eləsin.
Allah ordumuza, dövlətimizə güc qüvvət versin. Amin. Başlı bel faciəsi bizim üçün gözlənilməzdi. Heç vaxt təsəvvür eləyə bilməzdik ki, düşmən din sakinlərə qarşı bu cür avansız divan tutar. Məhz Kəlbəcərin işğalından 3 gün sonra din sakinlər öz yurdunu, evini, eşiğini, torpağını tərk etməyən din sakinlər düşmənin silahlanmış ağır texnikalarla silahlanmış bir ordunun bu kəndə hücum elədiyini görüb və həmin bu çahalara sığınmışdılar. Burada sözün həqiqi mənasında 113 gün ərzində 62 nəfər ölümdirim mübarizəsi aparıb. 62 nəfər burada öz torpağına bir vətəndaşlıq borcu, öz torpağına bir sədaqət nümayiş elətdirib. Müqəddəs Ramazan ayıdır. Mən bir məqama toxunacağım. Peyğəmbərimizin də xilası elə mağaradan olmuşdur. Həmin onu necə mağara xilas etmişdirsə, siz də mağara xilas etdi. Çox sağ olun bu mövzuya toxunduğunuz üçün. Mən burada bir təsadüf edeyim. Təsadüfdürmü, möcüzədirmi? İndi hər kəs özü aydınlaşdıra bilər. Əlimdə olan Quran, burada mühasirədə qalan rəhmətlik Məhəmməd babanın Quranıdır. Ailəsi tərəfindən əsirlik qalan və burada qətlə yetirilən. Burada qətlə yetirilən. Bəli. Onun yoldaşı Zibeydə xala tərəfindən əsirlikdən sonra bu Quran mənə əmanət olunub və vəsiyyət olunubdur ki, bu Quranı qaytaraq bura. Və siz dediyiniz kimi biz zaman var idi. Peyğəmbər əleyhissalam mağarada düşmənlər tərəfindən təqib olunarkən Hörümçək toru onu xilas eləmişdi. Və bir göyərçin yuvası var. Bir göyərçin yuvası, bəli. Onu xoş bir təsadüf xilas eləmişdi. Bugün bizim əqidəmizi, bizim şəhidlərimiz xilas eləyib, mən belə deyərəm. Onların qanı tökülüb, amma bizim gələcək əqidəmiz sınmayıb. Sanki o şəhidlər də o hörümçəyin misiyasını yerinə yetirdilər. O şəhidlərimiz burada torpağa gömülübdür ki, onlar əsrlərdən sonra bitərək, onlar əqidə toxumudur. Gələcək nəsillərimizin əqidə toxumlarıdır. Onlar bizim gənc nəsillərimizə güc verəcəklər. Onların getdiyi yola bizim nəsillər and içəcək. Onların yatdığı torpağa bizim gənclər ziyarətgah olaraq gələcəklər. Və biz həmişə öz gücümüzü dünya səviyyəsində göstərəcəyik. Ona görə bir daha sizə minnətdarlıq bildirirəm. Və tövsiyəm odur ki, bu məqamlar heç vaxt unudulmaz. Təbii ki. Çox sağ olun. Minnətdaram. Biz gələndə Kəlbəcər yolu göstərmişdik. Ermənilər divarlarda öz adlarını yazıblar. Bu divarlarda əsr şahidlər. O divarlardakı yazılar nə qədər saxta, nə qədər quru, nə qədər mənasızsa, bu divardakı qanla yazılmış tarix onun əksinə olaraq əbədi və müqəddəsdir. Müqəddəs yerlərin sahibləri isə bugün qayıdıb. Əlbəttə, mağarada yaşamaq yox, mağarada yaşananları yaşatmaq üçün bura qayıdıblar. Həyat ölümlə bitir. Amma başlı bel qətliamı onların ölümü ilə başladı. Başladı və ölümsüzləşdi. Bəli, bu qəbirləri çox təəssüflər olsun ki, biz tez bir zamanda dəfn edə bilmədik. Gəlib gedirdik, yoxluyurduk, burada ermənilər gəlir, yoxsa yox. Gördük ki, hələ ki nəzarət var bura. Ona görə 24 gündən sonra, faciədən 24 gündən sonra may ayının 12-sində bu dəfn eləmişik. Başdan birinci qəbir rəhmətli Çiçək xalanın qəbiridir. İkinci qəbir Yaqub dayımın qəbiridir. Xalamın yoldaşı da Allah bütün hamısına rəhmət eləsin. Üçüncü qəbir Gülgəz xalanın qəbiridir. Dördüncü qəbir Pusatın qəbiridir. Beşinci qəbir onun qızıdır. Rövqiyənin qəbiridir. 6-cı qəbir Gülara rəhmətliyin qəbiridir. Bəli, həmin tarixi, həmin günü xatırlayıram, həmin hadisəni yaşayıram. Çox çətin, danışmaq da çətin. Yəni ki, Dyatlov aşırımı hadisəsini eşitmişsiniz. Rusiyalı turistlər müəmmalı şəkildə Xalatçaxıl dağından ölü tapılırlar.
Bu hadisəni bütün dünyaya təbliğat maşını tanıttırdı. Biz isə təəssüflər olsun ki, Başlıbel və Başlıbel kimi digər faciələri istədiyimiz auditoriyaya, dünya ictimaiyyətinə hələ çatdıra bilməmişik. Bura gəlişimizin məqsədi də o idi. Başlıbel faciəsinə, bu kahalara işıq tutaq. Bu kahalara işıq tutaq ki, bu kahalarda baş verənləri 30 ilə yaxın vaxt keçsə də, axır ki, dünya ictimaiyyəti və Azərbaycan ictimaiyyəti gələcək nəsillərimiz bilsin. Burada 12 nəfər uyuyur. Həmin 12 nəfər 30 il əvvəl Başlıbel kahalarına xilas üçün toplaşmışlar. Bəziləri buna müvəffəq oldu, bəziləri yox. Biz isə bundan sonra bu məkanları unutmamaq və gələcək nəslə ötürməyə borclu və mükəlləfik.